Günümüzə belə başlayırıq. Belə ki, şəhərin hansı istiqamətində olursa olsun, maşın saxladığımız andan etibarən pul ödəməli oluruq. Hansı ki, parkovka pulu və bunu nəzarətçilərə ödəyirik. Düşünürük ki, bu yolla maşınımızı təhlükəsiz etmiş oluruq. Burada deyilmişim ki, sən oradan əziyyət çəkib barı ödəməyəsən. Mən sənə görə, sizə görə rahat orada ödəyim. Nə yaxşı deyib ardın arxayın keçirik iş başına. Amma elə həmin gün hazırladığımız sujet zamanı məlum olur ki, sən demə elə təhlükəsizliyimizin zəmanəti saydığımız bu üsul kimlərsə tərəfindən aldadılmaqdan başqa bir şey deyil. Elə Hüseyin Səfərov da belə deyir. O başına gələni bu cür nəql edir. Mənim maşın bir dəfə aparıblar və oradan. Özdə iş yerim, ofisim buradadır, oradan aparıblar. Məsələ bununla bitsə yaxşıdır. Görünür, parkomatlar o qədər gəlir gətirir ki, bunun təşkilatçıları onu daxili küçələrə, binaların qarşısına qoymaqdan da çəkinmir. Burada yaşayır. Maşını qoyur, çörəyimə çıxır, maşın yoxdur. Bu da parkomatdır. Buna qoyması qanunsuzdur. Bu parkomat idarəsi harada gəldi, aparatın qoyur. Bu binada yaşayan sakinlərin qara gününə dönən həftənin şənbə bazar günü nəzarətçilər üçün əsl bayrama çevrilir. Maşınların dayanma saatına 1 manat pul tələb olunur. Yəni necə deyərlər, parkomat sakinləri evlərindən qaçaq salıb. Təsən altı mənim qapımın ağzıdır. Saxlayan kimi ya gəlib çəkilin çəkir gizincən, qoyur üstündən ya da götürür aparır. Get 40 manat ödə çıxar maşını. Mütəxəssislər deyir ki, elə yerlər var ki, o ərazilərdə parkomatların qoyulması qadağandır. Məsələn, daxili küçələr. Bakı şəhərinin az qala hər bir küçəsi, hər bir prospekti ödənişli parklanma yerlərindir. Parkomatlar quraşdırılarkənsə bəzi qaydalara əməl olunmur. Belə ki, bir məhəllədə aradakı məsafə o qədər də böyük deyil, amma iki parkomat quraşdırılıb. Elə bu qayda pozuntusu qiymətlərdə də öz əksini tapır. Belə ki, ödənişin miqdarı yerinə görə dəyişir. Məsələn, 28 may metrosuna yaxın ərazidə ticarət obyektlərinin qarşısında 1 manat, İnşaatçılar metrosunun yaxınlığında 50 qəpik, Nərmanov metrosunun yaxınlığında isə 30 qəpik ödəməli olurlar. Yağışdan sonra çıxan göbələkləri xatırladan bu parkomatların isə sayı gündən günə artır. Vağzalın qabağı. Orada ehtiyac yoxdur da. Yəni hamı girir, çıxır, 5 dəqiqə 50 qəpik verib çıxmaqlar. Bəlkə 5 dəqiqəlik işim var, orada nə hesablayırsan. Elə yer olmalıdır ki, pulsuz olmalıdır, elə yer olmalıdır, pul da olmalıdır. Ödənişli parklanmanı dünyanın əksər ölkələrində o yerləri tətbiq edirlər ki, orada dayanma durma məkanı çox məhduddur. Məsələn, tarixi yerlərdir və yaxud da şəhərin tutaq ki, o turizm nöqteyi nəzərindən cəlb edici yerlərdir. Hamı bilir ki, burada tutaq ki, tələbatdan 5 dəfə az, 10 dəfə az parklanma yeri var və həmin parklanma yerini pulla edirlər ki, İnsanlar bərbaşdan bilsinlər ki, orada ödəniş eləmək lazımdır, yaxud da oraya ictimai nəqliyyatla gəlmək lazımdır. Orada dayanma durmaq mümkün olmayacaq. Bura isə bir məhəllədir, balaca bir məhəllə, hansı ki yolu da olduqca darız qaldı. Burada iki parkomat quraşdırılıb, bu da qanuna ziddir. Bunda yol bağlanır, axı darız qalçılıq olur. Hətta bu parkomatların üzündən daimi iş yerini itirənlər də var. Məngül sistemində işləyirəm. Məsəl üçün olub ki, dostavka çatdırılma olanda 5 dəqiqəlik çıxmışam, maşını qoymuşam. Gəlib götürüb aparıblar, içində də güllərlə. Elə yerlər var ki, bu ərazilərdə ümumiyyətlə parkomatların quraşdırılması absurddur. Ümumiyyətlə, parkomatlar quraşdırılarkənsə yol hərəkəti qaydalarına da diqqət yetirilmir. Belə ki, bax, parkomat harada quraşdırılmış, siz bir diqqətlə nəzər salın. Hansı ki, avtomobillər dayanıb, yaxınlıqda isə piyada keçidi var. Əslində isə belə olmalı deyil. Parkomatı elə qoyublar ki, parkomatın 15 metrliyində avtobus dayanacağı var. Və yaxud da parkomatın 15 metrliyində nə bilim piyada keçidi var. Bəlkə elə bu səbəbdəndir ki, sürücülər maşın saxlayarkən nəzarətçilərə yox, dövlət yol polisinin əməkdaşlarına güvənir. Rusu özüm soruşuram ki, sonra gedib iştirak noyda bir də maşın çıxarmayayım. Bu, o halda baş verir ki, maşını saxlayan sürücü pulu əvvəlcədən ödəmir. Əvvəlcə ödədikdə isə vəziyyət başqa cür olur. Nəzarətçi bir saat ərzində yalan olmasın 22 dəfə maşının başına dolanır. Amma bir baxaq görək verdiyimiz pullar kimlərin cibinə gedir? Onlar doğrudan mı aparata yüklənir? O pulları hansı ünvanda kimlər gözləyir? Cəmaatın verdiyi pulu nə ödəmir? Amma ödəmir və ödəmək fikri də yoxdur. Əsas odur ki, onlar lazım olan yerə o məbləği vaxtında ödəmiş olsun. Amma ən pisi də odur ki, onların özləri hara və kimə xidmət etdiklərinə xəbərsizdir. Haranın işçisi? Bakı şəhər icra hakimiyyəti. Onun üçün onu təsdiq edən sənəd var mı? Yoxdur. Deyilirsiniz ki, siz Bakı şəhər icra hakimiyyətinin işçisisiniz. Bəs bunu təsdiq edən sənədiniz var mı? Təsdiq olunan sənədi birinci günü rəis özü gətirəcək. Hardan hara qədər sizin ərazinizdir? Bax, o deyir, o nişanə var, hə, keçid yeri. Oradan... Konkret yer var? Bəli. Bu bir tərəfdə duranlardan almışsınız? Yox, orada bizim. Pasorkanın biri oraya işləyir, biri oraya işləyir. Yox, başa düşdüm. Yəni, yolun bu yüzü də sizin də o yüzü də? Bəli, bəli. Necə olur? Parkovka bir tərəfdədir, amma bu bir yüzdəsiniz? Yox, orada yer yoxdur. Ona görə də orada parkovka qoymuşlar. Parkovkanın bir saati nə qədərdir? Bir manat. Tutaq ki, mən 15 dəqiqəlik burada parkovka eləmək istəyirəm maşınımı. Nə eləməliyəm?
15 dakika yoktu bu. Yine de siz ben dediğime geldiniz, çıktınız mı? Yok. Yani siz gelen kimi insandan pulu alırsınız. Bilmişsiniz o 10 dakikadan sonra burada girip çıkacak. O diğer ben 1 saatten sonra geleceğim. 1 saatten bir mantı verir gel. Onu... Adam da var 15 dakika. Bak biz şahidiyiz 15 dakika. Evet. Adam da var 15 dakika burada. Parkovka ile maşını ondan da... Almadım. 15 dakikaya pul yok. Bu fakta ne diyorsunuz? Siz yok ediniz. Gördüğümde 50 kapıya verip gelmiştim. Ola bir şey sonra 50 kapıya gider. Ben burada durmayacağım. Ama mecburum atam. Akrıncı defa köçürülen pulların çeklerine bakırıq. Hansı ki ile bak buradadır. Bir kadar siz de dikkatle bakın. Malum olur ki sen demem bu çekler 14'ü 12. ay 2016. 22'si 12. ay 2016. 25'i 12. ay 2016. yıl. Yani en akrıncı defa pul köçürmesi ayın 25'i dekabrda olur. Hansı ki öten il. Bu da bir daha onu gösterir ki burada köçürülen pulların ekseriyeti məhz bu aparata köçürülmüş. Bir aylık müddət üçün tutaq ki ödəniş eləyə bilər və həmin ödənişi ərzində bir ay müddətində istənilən parklanma yerində dayana bilər. Bax belə olur. Nəzarətçi pulu ödəmir, qoyur cibinə. Nəticədə isə sürücü qalır çarəsiz. Nə olub? Burada nə iş oturmuşsan? Maşınımı aparıblar Cavid. Və sən ödəniş eləməmsən? Eləmişəm. Nəzarətçiyə də pul vermişəm. Amma nə nəzarətçi var, nə də ki maşın. Maşını geri qaytarmaq mümkün olur. Təbii ki, cərməni ödədikdən sonra. Bəs nəzarətçi, onun da ardınca gedirik. Yerində bir başqasının dayandığının şahid oluruq. Biz ondan ödənişimizin niyə aparata köçürmədiyini öyrənmək istədikdə isə, bizi onu öz maşınına eləşdirib, mühafizə edən, haranın işçisi olduğunu bilmədiyimiz bu qolu zorluğu qarşılayır. Olanlara siz özünüz baxın. Bu azmış kimi, hələ maşınımıza hücum etməkdən də çəkinmir. Bu oğlanın hansı qurumun nümayəndəsi olduğuna gəlincə isə, bu araşdırmanı aidiyyəti qurumların araşdırıb tədbir görəcəyindən əminik. Pərvin İsmailova, Rahib Səfərov, Elgün Mümbətov, Space xüsusi olaraq hər həftə üçün.